Ceyran Haşimovanın vəziyyəti pisləşdi. Evə 2-3 dəfə skoru gəldi. 2 gün elə mən onun yanındayam. Ceyran Haşimova xəstəxanaya yerləşdirilib. 2 gün elə mən onun yanındayam da. Mən boyda. Sən Allah. Mən onun qızıyam. Biz onun yanındayam. Sabah gedəcəyik. Allah can sağlığı versin. Amin. Nə məsələdir? Bilmirsiniz xəstəxanaya. Ürəyində biraz problemi var. Evə 2-3 dəfə skoru gəldi. Sonra götürdülər Rəşadzad elədi. Dünən də orada olmuşam. Sırağa gün də orada olmuşam. Sırağa günə başlayıram. 84 yaş 5. Yo, 85 olacaq martda. Arzumuz Allah. Nə deyəcəksiniz? 85-i mən keçirmişəm onun. Diaqnoz nə oldu? Həkim nə qoyub? Ürəyindəndir. İndi bu gün dəqiq biləcəklər. Nədir? Ürəyində. Yo, elə bir şey çıxmadı. Eko elədilər. Hə, kimi? İndi görək də nə ola. Biraz nəfəs almağa çətindir.